Dinlediğimiz her nəğme, keçirdiğimiz hislerin əksidir. Bəzən bu yaşantılarımızla bağlı ola bilər, bəzən də xəyal dünyasıyla. Və elə mahnılar var ki, onları yaddaşımızdan silmək qeyri-mümkündür. Bax, bugünkü şərqlərdə məhz yaşantılarımızı dinləndirəcək nəğmələri sizə təqdim edəcəyik. Yaxın oturun. İlk olarak sizə biz Qaya Qrupunun repertuarından bir mahnını təqdim edəcəyik. Musiqiçi Tofiq Babayev sözləri isə Nəbi Xəzriyə aid olan Sən Danışanda adlı mahnından söhbət gedir. Ötən verilişlərimizin birində biz Tofiq Babayev haqqında sizə məlumat verdik. Silahlı bəstəkar, gözəl akardiyonçu, səs rejissoru və uzun illər Azərbaycan televiziyasında həm bəstəkar kimi, həm gözəl incəsənət xadimi kimi. Bax, hal-hazırda biz teleteatra tərəf yönləndirik. Teleteatrda səs rejissoru kimi çalışmış Tofiq Babayevdən söhbət gedir. O ki, qaldı şair Nəbi Xəzriyə, onun bir çox şeirləri sonradan ən sevilən nəğmələrə çevrildi və tanınmış bəstəkarlarımız onun sözlərinə müraciət edirdilər. Eləcə də Nəbi Xəzri elə Azərbaycan televiziyasında uzun illər sədr müavini kimi çalışmış və onun müəllifi olduğu sözlərdən biz Müslüm Maqamayevin Azərbaycan mahnısını misal göstərə bilərik. Bu mahnının qüdrəti, bu mahnının şöhrəti Azərbaycan hüdudlarından da kənara çıxmışdır. O ki, qaldı Qaya Kvartetinə. Qaya Kvarteti Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasında vaxtilə parlaq çıxışları ilə yadda qalıblar. Nəinki bu filarmoniyada, şəhərimizin müxtəlif konsert meydançalarında onların parlaq çıxışları bugün də estrada musiqisi, caz musiqisi sevərlərinin xatirindədir. Və Qaya qrupu 1961-ci ildə yaranır Qaya adı ilə. Amma ondan əvvəl isə böyük bəstəkarımız Rauf Hacıyevin rəhbərliyi etdiyi Azərbaycan Dövlət Estrada Orkestrinin tərkibində Azərbaycan Vakal Kvarteti adı ilə çıxışlar edərdilər. Həm caz hitləri, həm də estrada şlagerlərini ifa edərdilər. Vurulamaq istərdim ki, Tofiq Quliyev, Rauf Hacıyev, Emin Sabitoğlu ilə haqqında bəhs etdiyimiz Tofiq Babayev kimi bəstəkarlarımız Qaya üçün, məxsus olaraq Qaya Kvarteti üçün mahnılar yazardılar və onların şöhrəti həm ölkəmizdə, həm də keçmiş ittifaq ölkələrində geniş şəkildə yayılmışdı. O ki, qaldı haqqında bəhs etdiyimiz Sən Danışanda mahnısına. Qaya qrupu bu mahnını ilk dəfə 1970-ci ildə Eldar Quliyevin rejissor olduğu və Rasim Ocaqovun operatoru olduğu Abşeron ritimləri filmində ifa edib. Nə cür? Gəlin birlikdə izləyək. Затихают ветры на твоем пути, слыша голос твой, слыша голос твой, заглянуть в глаза стараются цветы, слыша голос твой, не поет свирель в пастушьих руках, замолкает где-то эхо в горах, слыша голос твой, слыша голос твой, слыша голос твой. Не поет свирель пастушьих руках, замолкает где-то эхо в горах. Слыша голос твой, слыша голос твой, слыша голос твой. Да, хоть я сильно думал и дала, Sadalardaki şişir bulalar Senden ışanda Senden ışanda Senden ışanda Dağlar hoş sesine dumanı dalar Su sadalardaki şişir bulalar Senden ışanda Senden ışanda Senden ışanda
Çok sağ olun. Güzel mahnıların müellifi kimi tanıdığımız bestekar Emin Sabitoğlu'nun bestelediği güzel bir mahnıdan bahsedeceğim sizlere. Sözlerin Nigar Rəfi Bəyliyə ait olan Güllərin mahnısından söhbət gelir. Ötən verilişlerimizin birinde qeyd etdiyik, əslində Emin Sabitoğlu, Rəsul Rza ve Nigar Rəfi Bəylinin oğlu olanı yazıcı Anar'la dost idilər ve tez-tez onların evlerine gelip giderdi. Ve belə alınır ki, biz elə qeyd etmişdik vaxt elə verilişlerimizin birinde Emin Sabitoğlu Nigar Rəfi Bəylinin sözlerine bir neçə gözəl mahnılar bəstələyib. Bax elə verilişlerimizin birinde biz Neyləyin mahnısı haqqında danışdıq, hansı ki Ala Gözüm adı ilə də məşhurdur. İndi isə Güllərin mahnısı haqqında danışacağıq. Bildirim ki, Emin Sabitoğlu'nun bir çox gözəl mahnılarının ilk ifaçısı Şövkət Ələkbərov olub. Və Şövkət xanım onlara elə bir möhür vurub ki, ondan sonra az müğənnilərimiz həmin nəğmələrə müraciət ediblər. Bax elə Güllərin mahnısı da bu silsilədən. Amma Şövkət xanımdan sonra bu mahnını Xədicə Abbasova da ifa etdi. Xədicə xanım bir müddət Rəşid Beypurovun rəhbərliyi etdiyi mahnı teatrının solisti olub, eyni zamanda elə bəstəkar Emin Sabitoğlu'nun həyat yoldaşı idilər. Və bu mahnını çox gözəl, maraqlı bir formada ifa edib, eyni zamanda mahnı formasında yox, instrumental qaydada da sözü gedən nəğməyə müraciət edənlər arasında biz Gülarə Əliyevanın rəhbərliyi etdiyi Dan Ulduzu ansamblında vurgulamaq istərdim ki, çox maraqlı alınıb əslində. Amma gəlin vokal versiyada bu mahnıya qulaq asaq Xədicə Abbasovanın ifasında. Kimidir, saçı ipek kimidir, gül de onun yanında biraz kaşak kimidir, gül de onun yanında biraz kaşak kimidir, güllü güllü güller. Kızlar içinde şirinli gülleri, çiçek kızlar içinde şirinli gülleri. Nəğməyle səslər çəmənlərin gülünü, güllər nə yaxşı bilir çiçəklərin dilini, güllər nə yaxşı bilir çiçəklərin dilini, güllü güllü gülləri ipək telli gülləri. Güllü güllü gülleri, ipek telli gülleri, çiçek kızlar içinde şirin dilli gülleri, çiçek kızlar içinde şirin dilli. Bir gün güllerin saçısını ertirli bahçelarda güller nəğməli bülbül, ertirli bahçelarda güller nəğməli bülbül, güllü güllü güller ipek telli güller. Kızlar içinde şirin dilli güllerim,
çiçek kızlar içinde şirin dilli günlerim. Çiçek kızlar içinde şirin dilli güllerim. Çiçek kızlar içinde şirin dilli güllerim. Çiçek kızlar içinde şirin dilli güllerim. İndi size elə bir nəğmədən danışacağım ki, vaxtilə Rəşid Beybudov onu necə ifa edibsə, hələ də onun ifasında qulağımızda səslənir. Söhbət Tələsin İnsanlar adlı nəğmədən gedir. Yəqin ki, çoxlarınız izləmişsiniz, bunu təqdim də etmişdik. 1987-ci ildə Yaşıl Teatrda baş tutmuş Bakı və Bakılılar konsertində Oktay Kazımi və Cabir Novruz tandemindən doğan bu gözəl nəğmə də tamaşaçılar tərəfindən böyük sevgi rəğbətlə qarşılanmışdır. Oktay Kazımi və Cabir Novruz tandeminden doğan elə nəğmələr var ki, günü bugün də həmin mahnılara biz böyük həvəslə sevərək qulaq asırıq. Ey həyat, sən nə qəribəsən deyərək həyatın xoş qəribəliklərini, xoş təsadüflərini bizə çatdıran bir nəğmə misal olsun. Və yaxud sızlar yada düşəndə ürəyimin telləri, o mehriban, o əziz tələbəlik illəri mahnısı bizi nostalji hissərə qərq edən, tələbəlik illərinə aparan bir nəğmə olsun. Və yaxud Tələsin insanlar əldən tutmağa deyərək insanları xoş rəftara cəlb edən, ülvi, saf məhəbbətdən bəhs edən Şövkət xanımın ifasını çox sevərək dinlədiyimiz məhəbbət mahnısı olsun. Yəni bu mahnıların sayı çoxdur. O ki, qaldı belə haqqında bəhs etdiyimiz Tələsin insanlar mahnısına. Rəşid Beybudovdan sonra bu gözəl nəğməni daha bir istedadlı ifaçımız Respublikanın xalq artisti Zaur Rızayev də özünə məxsus formada ifa edib. Gəlin məhz onun ifasında bu gözəl şərqiyə qulaq asaq. Tələsin insanlar, şadlıq görməyə gəl.
İndi isə sizə çox az azif olunan bir şərqidən bəhs edəcəm. Musiqisi Qəmbər Hüseynliyə, sözləri isə İslam səfərliyə aid olan İlk Xatirələr adlı nəğmədən söhbət gedir. Bəstəkar Qəmbər Hüseynlinin adını çəkəndə yadımıza düşən ilk mahnı Cücələrin mahnısıdır. Bəli, məşhur Cücələrin mahnısı ki, hansı ki uşaqların sevimli nəğməsidir və 1959-cu ildə vaxtilə Moskvada keçirilmiş Azərbaycan dekadasında ifa olunmuşdu. Charlie Chaplin'in sevimli nəğməsidir və bir sözlə nəinki ölkəmizdə, ölkəmizin hüdudlarından kənarında sevilən bir nəğmədir. Amma Qəmbər Hüseyninin yaradıcılığını təkcə bu mahnı ilə məhdudlaşdırmaq olmaz. Məsələn, onun digər populyar nəğmələri də olub. İlk məhəbbət, Ay işığında söz olur kimi nəğmələri biz misal göstərə bilərik və yaxud onun hələ ifa olmayan, notda qalan 40-dan çox gözəl nəğməsi də var. O ki, qaldı şair İslam Səfərliyə, sözün əsl mənasında nəğməkar şairdir desək ona, əlbəttə ki, yanılmaram. Görün, nə qədər bəstəkarlarımız onun gözəl sözlərinə mahnılar bəstələyiblər. Cahangir Cahangirov, Tofiq Quliyev, Şəfiqə Axundova, Arif Məlikov, Emin Sabitoğlu, Nəriman Məmmədov, bir çox bəstəkarlarımız bir-birindən maraqlı zövqlü mahnılar bəstələyiblər. İlk Xatirələr mahnısı da onun sözlərinə yazılmış gözəl nəğmələrdən biridir. Açığını desəm, bu mahnıya bir versiyada qulaq asmışam. Fortepiyanonun müşayiəti ilə Nərminə Məmmədova bu mahnını ifa edib və hal-hazırda ilə həmin ifanı da sizə təqdim edirik. Yeah.
Ötenensin 80. illerin sonlarında, 90. illerin evvellerinde bestekar Yıldar Mansurov, şair Vahid Əziz de bir neçə silsile gözel mahnılar ərsəyə gətirdilər. Özü de dövrünün popüler estrada ulduzları həmin mahnıları büyük həvəslə ifa edirdilər. Məsələn, Rəngiz Rəhimbəyova, Mübariz Tağıyev, Brilliant Dadaşova ve eləcə de mütləq adını çəkmək istədiyim Cəfər Behbudov. Cəfər Behbudov Rəşid Behbudovun bacısı oğluydu. Və demək olar ki, dövrünün çox gözəl, həm yaraşıqlı, həm də silahlı ifaçılarından biri idi. Əvvəlcə Tofiq Babayevin rəhbərliyi etdiyi Hücaz qrupunun, daha sonra ilə Rəşid Beybulovun rəhbərliyi etdiyi Azərbaycan Dövlət Mahnı Teatrının solisti oldu. Və eləcə də Azərbaycan televiziyasında da onun parlaq çıxışları baş tutmuşdu. Ona populyarlıq gətirən isə 1980-ci ildə Tofiq Quliyevin bəstələdiyi Zibeydə mahnısı oldu. Bəli, ilk dəfə onun elə dayısı ifa etmişdi bu mahnını 50-ci illərdə və 1980-ci ildə Cəfər Behbudov həmin mahnıya yeni bir nəfəs gətirdi. Bağçadan gələn səs, bir çox digər gözəl mahnıları ilə də o yadda qaldı və bu gün də sevilir. Təəssüf ki, sonradan o vətəni tərk edir, Ukraynaya köçür və ömrünün sonuna qədər məhz orada qapalı bir mühitdə yaşayır. O ki, qaldı bəstəkarla şairin iş birliyinə bir çox gözəl parlaq nümunələri misal çəkmək olar. Məsələn, Brilliant Dadaşovanın ifa etdiyi Bayatılar mahnısı və yaxud Aygün Kazımovanın ifasında çox sevilən Gecələr Keçir adlı mahnı da Eldar Mansurov və Vahid Əziz işbirliyinin nümunələrindəndir. O ki, qaldı Sevdim mahnısına, hansı ki biz indi Cəfər Behbudovun ifasında qulaq asacaq. Demək olar ki, Cəfər Behbudovun ifasında ən sevilən gözəl nəğmələrdən biridir ki, dostu da Eldar Mansurovun bu nəğməsini xüsusi şövqlə ifa edib. Gəlin dinləyək. Koşuldu uçtu. Gel
Kalbimde yaşadı sevgim, gözümde yaşadı sevgim, güneşle koşadı sevgim, hatire olsan da sevgim o. Kalbimde yaşadı sevgim, gözümde yaşadı sevgim, güneşle koşadı sevgim, hatire olsan da sevgim o. Sonuncu şərqimizi sizə təqdim edirik. Musiqisi Bəxtiyar Kərimova, sözləri isə Hafiz Baxışa aid İndi Sevmirəm adlı nəğmədən söhbət gedir. Vurğulamaq istərdim ki, Bəxtiyar Kərimov əvvəlcə tar təhsili, sonra bəstəkarlıq təhsili almış və əsasən mahnı janrında fəaliyyət göstərən bəstəkarlarımızdandır. Xüsusən də dirik və yaxud vətənpərvərlik mövzusunda olan nəğmələri günü bu gün də sevilir. Məsələn, Ey Vətən, Oxu Bülbülüm, Zərif Könlüm, Bəxtiyaram Mən adlı mahnılarını o dövrün popüler xalq musiqisi ifaçıları ifa edərdilər. Şövkət Ələkbərova, Gülağa Məmmədov, Rübabə Muradova, İslam Rızaev, Nəzakət Məmmədova kimi ifaçılarımız həmin nəğmələri ifa ediblər. O ki, qaldı şair Hafiz Baxışa, o, bəstəkar Ələkbər Taqiyevlə yüzlərlə gözəl mahnıya həyat vermiş şairlərimizdəndir. Həmin mahnılar çox sevilən nəğmələrdir. Sözü gedən Bəxtiyaram Mən mahnısını isə vaxtilə Rübabə Muradova elə özünə məxsus tərzdə onun səsində olan xüsusi qəm, kədər, niskil ilə ifa edib ki, o mahnıya qulaq asdıqca qulaq asırsan, xəyala dalırsan. Rübabə Muradova və gözəl nəğmə Baba Salahovun rəhbərlik etdiyi xalq çalğı alətləri ansambli müşahidə ilə daha da gözəl, daha da maraqlı bir formada onu ifa edib. Gəlin birlikdə elə şərqilərin sonunda Bəxtiyaram Mən adı mahnıya Rübabə xanımın ifasında qulaq asaq. Gələn görüşlərə qədər, hələlik. Sevmədin məni Ələdin eşqimə duman ölkəni Sevmədin ey gözəl Sevmədin məni Ələdin eşqimə duman ölkəni Elə itirdim ki həyatda səni Elə itirdim ki həyatda səni Ey məni ansandan, yadınan sansandan, indi sevmirəm yar. Ey məni ansandan, yadınan sansandan, indi sevmirəm. Thank you.
etmesin fikrin niyeti. Keçmişi qaytarmaq çətindir çətin. Nahaq dəyişməsin fikrin niyeti. Keçmişi qaytarmaq çətindir çətin. Sənsiz yaşadığım ilk məhəbbəti. Sensiz yaşadığım ilk muhabbetin oduna yansam da, oduna yansam da indi sevmirəm diyar. Oduna yansam da, oduna yansam da indi sevmirəm. Saydı yine verdim.
aklım hemen. Şimdi o günlerin hasretin içer. Bilmedin kadrimi ey nazlı melek. Şimdi o günlerin hasretin içer. Tazadan eşkimi günahşa şaytay. Tazadan eşkimi günahşa şaytay. Mukaddes sandan, mukaddes sandan desem bile yar. Tazadan eşkimi mukaddes sandan desem bile. Beni alsan da, hasrette yansan da, indi sevmirem yar. Geçmişi ansan da, oduma yansan da, indi sevmirem.